Dünya standartlarına uyğun təhsili ilə seçilən Heydər Əliyev adına müasir təhsil kompleksi həm 20 illik fəaliyyətini, həm də məzun gününü qeyd edib. Ötən 20 il ərzində təhsil müəssisəsi çoxlu nailiyyətlər imza atıb. Təkcə son 2 ildə təhsil kompleksi ardıcıl olaraq Sabahın alimləri müsabiqəsində riyaziyyat fənnindən ölkənin ən güclüsü olub və Amerikada keçirilən beynəlxalq elm və mühəndislik müsabiqəsində ölkəmizi təmsil edib. Kompleks Bakıda keçirilən Texnofest Azərbaycan müsabiqəsində birinci yeri tutan və ən çox medal qazanan məktəb olub. Təhsil kompleksinin şagird və müəllim heyəti bütün dünyada ən çətin dönəm sayılan pandemiya dövründə də onlayn olimpiyadaların qalibi olub. Məzun gecəsində çıxış edənlər bildirib ki, təhsil ocağının əsas məqsədi bilikli, intellektual gənclər yetişdirməkdir. Heydər Əliyev adına müasir təhsil kompleksi 2001-ci ildə yaradılmışdı və 2001-ci ildən bu tərəfə yalnız nailiyyətlərlə dolu bir 20 illik ömür keçmişdi. Bizim bu ilki məzunlarımızdan iki nəfər, Səid Nəsibov və Toğrul Nağızadə, təhsil nailiyyətlərinə görə tam orta təhsili xüsusi nümunəli attestatla bitirir. Qızıl medala namizəddir. Fərqlənmə attestatlarımız var. Şagirdlərimizin nailiyyəti çoxdur. Qeyd edək ki, Heydər Əliyev adına müasir təhsil kompleksi 2001-ci ildə Ulu Öndərin iştirakı ilə açılıb.